Bəli, doktor, indi də bu günləri nədən danışacağıq? İnsan anatomiyasından istəyirik, anatomiyanın quruluşu, onun rəqəm salları haqqında buyurun, həm söhbət olaq sizlə. İnsan anatomiyasında çox böyük sirlər gizlənir. Məsələn, yer 7 qatdan ibarətdir, göy də 7 qatdan ibarətdir. İnsanın da başında, sifətində 7 bulaq deyilir, məcazi mənada bulaq deyirəm. Yəni ki, dəliklər var ki, su axan 7 dəlik var ki, heç birinin suyu bir-birinə, tamba bir-birinə nətərdə uyğun gəlmir. Tamamilə fərqli-fərqli tamba, dada malik olan nətərdə bulaqlar var. 2 göz, 2 qulaq, 2 burun, bir dənə də ağızdır. Bunların da sayı 7'dir. Eyni zamanda insan Allah qarşısında səzdə eləyəndə onun 7 üzvü yerə dəyir ki, bu da yerlə, göylə və bütün kainatla necə deyirlər, tamamlanır. Sonra insanda başqa bir sirlərə də toxunmaq istəyirəm. Məsələn, kompüter insanın alt kopyasıdır. Bildiyimiz bütün elm sübut edir ki, kompüteri insan alt kopyası kimi yaradıblar. Kompüterdə, məsələn, internetə informasiya məkanına çıxış var. İnternetə çıxırlar, informasiya məkanı və istədiyi aləmdən, istədiyi yerdən istədiyi informasiyanı ala bilir. İndi bir sual verirəm. Burada demək 3W yazırlar. 3W və ət işarəsini yazandan sonra informasiya məkanına çıxırlar və məlumatı alırlar. İndi bir sual verək. Üst kopyada olmayan bir şey, yəni insanda olmayan bir şey alt kopyaya düşə bilərmi? Xeyr, düşə bilməz. Deməli, alt kopyada varsa bu üst kopyada da var. Və bu necə görünür? Bu nədir? Bu insan paralel aləmə çıxar, necə informasiya məkanına necə çıxa bilər? Bizə məlumdur ki, insanın sifətində 3 dənə nöqtə var. İndi mən bu geniş ictimaiyyət üçün deyir, ona görə nöqtələrin yerini açıqlamıram. Hər əlin 3 barmağın qorusan. Bu sağ əlində, sol əlində 3 barmağın bu formada həmən nöqtələrdə birləşdirib və parol bir söz var. O sözü hamı bilir, daha mən onu açıqlamıram. O sözü deyəndə artıq insan paralel aləmə çıxır və istədiyi informasiyanı, informasiya məkanına çıxır və istədiyi informasiyanı ala bilər və istədiyi kainatı tam şəkildə görə bilir. Yəni, bütöv kainatı görür, görünən və görünməyən aləmi də görə bilir. Və bayaq qeyd elədim ki, internetə çıxış üçün kompüterdə ət işarəsi yazılır, ötürülür və sözlər, hər bir söz enerjidir. Enerjini insan ət işarəsi ilə ötürür, yazır, sözü yazır, ötürür başqa bir ünvana. Bu insanın, indi sizə bir şey deyim, onu internetdə açın, baxın. Ət işarəsini götürün, internetdə ət işarəsinə baxın və internetdə insanın mədə bağırsağını da açın, baxın, şəklinə baxın, mədə bağırsağını, rəngli şəkildə baxsanız lap yaxşı olar. Görəcəksiniz ki, mədə ortada durub, belə bağırsaq belə fırlanıbdır. Mədə bağırsaq ət işarəsidir və oradan enerji oradan ötürülür, ünvanlanır. Hər bir insan öz enerjisini istədiyi ünvana ötürə bilər. Mən indi bir sir açım, indi bilmirəm, efirə gedər də, getməz də, indi öz işinizdir. Amma bir şey deyim, 99-cu ilin dekabrında bütün dünyada internet bir dəqiqəlik dayanmışdı. O bir dəqiqəlik dayanma bütün dünyada xəbər verildi və deyildi ki, yerdən dayandırılıb. O necə dayandırılmışdı? Bax, mənim indi danışdığım söhbətin elə bir ki, o içindədir, o sirlər o söhbətdə gizlənir. Yəni, hər bir insan öz enerjisini, mədənin üstündən müəyyən nöqtələr birləşməyən elə bir enerji ayrılır ki, yəni dünyanın istənilən nöqtəsində istənilən bir cihazı dayandırmaq gücündədir, yəni insan enerjisi. Yəni, Allahdan sonra ikinci bir güclü bir enerji insandadır. Yəni, sadəcə birləşdirmək lazımdır. Yəni, müəyyən bir sirlər var da, yəni o sirləri biləndən sonra o enerji ötürülə bilir. Sonra bir dənə də sir açım sizə, məsələn, Peyğəmbərin həyatında bir epizod var, bunu hamı bilir. Deyir ki, Həzrət Cəbrail nazir oldu, Peyğəmbərə dedi ki, oxu, o da dedi ki, oxuya bilmirəm. Oxuya bilməyəndə o dedi ki, sıx, deyir, Həzrət Cəbrail Peyğəmbəri sıxdı və Peyğəmbər başladı oxumağa. O nəyi sıxmışdı? Çox adam elə bilir ki, insanı bütöv şəkildə, yox, sıxmamışdı. Necə ki, biz kompüteri işlədəndə müəyyən düymələri sıxırıq da. O da insanın başında müəyyən düymə nöqtələr var. O nöqtələri sıxmışdı və insanın beynində çoxlu şöbələr var. O nöqtələri sıxmaqla şöbələr açılır və insan istədiyi dildə, istədiyi mövzuda oxuya bilər və elmə də məlumdur
ki, insan öz beyninin çox az bir hissəsindən istifadə edir. Az 5-10%-dən istifadə edir. Qalan şeylər bağlıdır. Yəni, nöqtələri basmaqla beyindəki o şöbələr açılır. Elə ki, proqram kimi də o proqram aktivləşir və insan başqa şeyləri də yerinə yetirə bilir. Sonra bir məsələ də deyim, Peyğəmbərdən söhbət edir. Həzrət Yusuf kinosuna hamımız baxmışsınız yağın, bütün tamaşaçılar Yusuf kinosuna baxıbdır. Orada bir dənə epizodun hamımız görmüşsünüz, amma sirrini bilmirsiniz. O sirri mən sizə açmaq istəyirəm. Məsələn, Həzrət Yusuf zindandan çıxandan sonra Züleyxa ilə görüşdü. Züleyxa qocalmışdı, gözləri kör olmuşdu, qoca bir qarı idi. Həzrət Yusuf onu cavanlaşdırdı. O necə cavanlaşdırdı? O da beyində nöqtələr var idi, başda müəyyən nöqtələr var ki, o da hansı açıqlamaq olmaz. Onu insan bədənində 7 təbəqə var, 7 qatdır. Qocalanda insan elə bir ki, fizikada doymuş məhlul olar. Doymuş məhlul kimidir. Fizikada 2 cür məhlul var. Doymamış məhlul var, doymuş məhlul var. İnsan gəncliyi doymamış məhlul kimidir. İnsanın qocalığında isə doymuş məhlul kimi olur. Həzrət Yusuf Züleyxanın başında nöqtələr var idi. Onu basandan sonra müəyyən qat var idi. Elə ki, insan bir paltarı ki, geyəndəki köhnələr sonra biz dəyişirik onu və yaxud bir cihazın daxilində detallar dəyişir. Detallar köhnələr, onu dəyişir. İnsanın da həmin o dediyim 7 qatı var. Onu qocalanda onlar çox nimdaş olur da, yəni köhnələr. Onu dəyişmək mümkündür. Yəni o Həzrət Yusuf nöqtələr bastı beyində və o qatı dəyişdi. Köhnəlmiş qatı dəyişdi, yeniləndi və Züleyxa cavan oldu. Yəni bunun sirri bu idi. Orada çox açıqlanmır. Yəni biz o sirlərdən müəyyən qədər agah olduğumuza görə biz də tam açıqlamasaq da, nöqtələrin yerini deməsək də, hər halda bu şey deyəcəyik. Mən bunu ona görə deyirəm ki, gələcəkdə bu hamı bunun istifadə olunacaqdır. Bu günlərin insanlara o icazə verilmir, o nöqtələrin yerini açıqlamağa, bu şeylər, sirləri bilməyə icazə verilmir. Çünki insan cahil hal-hazırda kamilləşməyibdir. Və elə bir mərhələ gələcək ki, yaxın dövrdə də insan kamilləşəcəkdir. Bütün cəmiyyət kamilləşəcək insanoğlu. O kamilləşəndə həmin nöqtələrə icazə veriləcəkdir. Hamı biləcək o nöqtələri. Onun üçün mən bunu deyirəm ki, parapsixoloq olaraq mən bunu demək mənim borcumdur ki, gələcəkdən elbette xəbər verən kimi bir şeydir da bu da. Ki, insanın belə bir dövrü gələcək, həm 3W-nun yerini biləcək, paralel aləmə çıxacaq, informasiya qəbul edəcək, həm mədə bağırsağında nöqtənin yerini biləcək, hansı sözlə çıxacaqdır, ötürəcəkdir öz enerjisini başqa bir aləmlərə, başqa bir ölkəyə, başqa bir planetə də ötürmək olur, Amerikada ötürmək olur, Rusiyada istəyirsən dünyanın istənilən nöqtəsinə enerji ötürmək mümkündür mədənin üstü ilə. Amma indi vaxtımız düzdür, azdır. Bizim dəyərli jurnalistimiz sizin haqqınızda kitab yazıb. Bu barədə gələn həftə istəyirəm. Sırf o jurnalist xanım haqqında, o kitab haqqında sizlə həmsöhbət olaq. İstəsən verilişə qoşa da bilərik. İnşallah dəvət də eləyərik.